Maksimum 2 uşak, yoksa çok uşaqlı aile, yoksa hiçbiri? Mənə gəlir ki, iki uşaq maksimumdur da. Finish. Hə, çünki mən özümdə bir valideynəm. Və başa düşürsən ki, hamısına sevgi çatdırmaq lazımdır. Hər birinə diqqət çatdırmalı, hər birinə vaxt çatdırmaq lazımdır. Yaxşı bağça axtar, yaxşı məktəb axtar, yaxşı həkim tap. Çox çətindir. Və mən çox uşaqlı ailəyə sahiblənməyi anlamıram. Qəbul etmirəm. Əleyhinəyəm hətta. İki uşaq, maksimum iki uşaq.